Salamlar, necəsiz? İndi ya məclisdən, ya da YouTube'dan məni dinləyirsiniz. Bilirsiniz mən kiməm? Mən dedilərin prodüseriyəm, yaraşıqlıyam, inatçılam, bəzən də çox gövrəyəm. 13 yaşında başa düşmüşəm ki, kiminsə haqqında başqalarına əla məlumat ötürürəm. İstədiyim bir şəxsi isə ulduz edə bilirəm. Çox tanınmışlarla işləmişəm. Misal üçün, kimi deyimsə... Valla, özümü tərifləmək kimi çıxmasın, yalnızdakı tanınırsa, onun prodüseri bəlkə də elə mən olmuşam. İndi isə dedilərin prodüseriyəm. Bəli, bu mənəm. Bu isə mənim ilk işimdir. İşin yaxşısı pisi yoxdur, gənc üçün əsas öyrənməkdir. Hə, keçək dedilərə. Dedilər möhtəşəmdir, yenilikçidir. Sadədir və sadəcə superdir. Hədəf qoyub ona doğru gedəndir. Bugün dediyini sabah eləyəndir. Uzaq görəndir. Bir sözlə, dedilər çox-çox fərqlidir. Bəziləri var ki, öyrəndiyi milyonlara dərs olacaq. Bəziləri də var ki, kəşf etdiyi milyonlara yarayacaq. Kimisinin işi, sözü bizləri motivasiya edəcək. Digərlərinin təcrübəsi isə kariyeramıza işıqlı yol göstərəcək. Bəziləri, digərləri, kimisi əslində bizlərdən biridir. Amma sən, mən onu və onları tanımırıq. Elə məhz bunun üçün məclis yarandı. Fərqli, yenilikçi gənclərin və gənc ruhlu şəxslərin çıxış məkanıdır. Dedilər, bunun üçün səy göstərdi və uğurlu insanlarla uğur əldə etmək istəyənləri bir araya gətirdi. Cənab dedilərin Azərbaycan gəncliyinə ünvanladığı məktubu sizlərə oxumaq istərdim. Salam gənclər! Gənclər və güclülər sözü bəlkə də bir işlənməlidir. Hər biri bir ordunu yönətəcək. Hər biri bir tarix yaza biləcək gənclərə, özünü inkişaf etdirib, bununla ailəsi və cəmiyyətinə dəyərli olacaq gənclərə salam olsun. Biz məqsədlərimizdən yayınmayan, bir-birimizə dəstək verib zirvələri fəth edənik. Deyiliksə, məhz bu cür olmalıyıq. Biz milyonlarıq. Hər birimiz öz ideyamızla milyonlarla xariqələr yarada kəşflər edə bilərik. Sən müəllim olarsan, mən sənin şagirdin. Sən yenilik gətirərsən, mən onu qoruyan olaram. Mən komplekslərimi ataram, sən dəstəkləyərsən. Sən ən gözəlinə layiq görülərsən, mən sevinərəm. Bir gün hər bir gəncin uğurlu olacağına inanıram. Gəncliyə və göstərilən cəhdlərə hörmətlə dedilər. Hələ bizim tanımadığımız dedilərin dedikləri çox olacaq. Mənim sözüm bu qədər. Necə deyərlər, uğurlu məclislərdə görüşək.